Salam, xoş gəlirik əziz Davran televiziya kanalı izləyiciləri. Bu saatdan xəbərləri sizə təqdim edirik. Astara şəhəri Səmədovun küçəsində yerləşən keçmiş peşə məktəbin binasında yerləşən gənc ailələr evlərinə nə vaxta qədər qazlaşdırma başlanılacaq? Astara rayon qaz istismar idarəsinin sahəsindən bildirdilər ki, biz qazlaşma işləri ilə bağlı bütün sənədləşmə işlərini aparmışıq. Qaz çəkilişi ilə bağlı nə vaxt pul köçürsələr, biz də həmin ailələrin evlərindən qaz çəkəcəyik. Vətəndaşlarından hər il olduğu kimi bu ildə evlərin odun sobası ilə qızdırmaqla, bu qışı da belə başa vurmaqla gözləməyə qalır. Hələ ki, neft şirkətinin prezidenti Rövnəq Abdullayev erməni kilsələrinə pulsuz qaz verib. Belə də Rövnəq əmi üçün siz maraqlı deyilsiniz ki, Mirzə Ələkbər Sabir burada deyib, millət necə tarac olur olsun, nə işin var? Düşmənlərə meytac olur olsun, nə işin var? Səs salma yatanlar aylar qoy hələ yatsın. Yatmamışlardan razı deyiləm, kimsə oyansın. Heç kim oyanmayacaq. Amma bir də baxarsınız ki, cənab prezident sizi gülə-gülə oyadıb. Necə ki, Axstafan icra başçısı və Yevlaxın keçmiş icra başçısı o cümlədən Neftalan İcra Basri kimi sizin də o günlər gözlənilir.